Azərbaycan Texnologiya Universitetində imtahanın gedişini izləmək üçün media tur keçirilib. Valideynlər media turda iştirak edən kütləvi informasiya vasitələrinin nümayəndələri ilə təəssüratlarını bölüşüblər. Media turun keçirilməsində məqsəd tələbələrin bilik səviyyəsinin artırılmasına və yüksək ixtisaslı kadr kimi yetişməsinə nail olmaqdır. İmtahanın mövcud qaydalara uyğun təşkili və obyektivliyin təmini üçün zəruri addımlar atılıb. Valideynlərin iştirakına əlverişli şərait yaradılıb. Burada təhsil alanların və təhsil verənlərin səviyyəsinin artırılmasından söhbət gedir. Digər tərəfdən biz qarşımda qoyduğumuz məqsəd budur ki, Azərbaycan Respublikasının dövlətimizin indi inkişafına uyğun, dövlətimizin tələbinə uyğun, yüksək ixtisaslı kadrların hazırlanmasını həyata keçirək. Valideynlər şəxsiyyət vəsiqəsi təqdim etməklə imtahanın gedişini izləyə bilərlər. İmtahanda iştirak elədik. Bir valideyn kimi mən tək öz evladım haqqında yox, öz evladım haqqında yoxdur. Bütün evladlar haqqında tövsiyəm odur ki, belə bu şəffaflığı gördüklərinə görə bunların oxumaqları özlərinin boynuna qalır. Nəsillərini bu şəkildə axıra kimi başa vurmalıdırlar ki, özlərinə yaxşı şeylər tapa bilsinlər. Tələbələr də imtahanın şəffaf keçirildiyini bildiriblər. İkinci imtahandır. Hər şey çox gözəldir, yüksək səviyyədə keçirilir, çox şəffafdır imtahanlarımız. Yəni, asandır, hər bir oxuyan tələbə yəni keçə bilər. Yanvarın 29-una dək davam edəcək imtahanın qiymətləndirməsi kredit sistemi əsasında aparılır. Nəticələr həmin gün açıqlanacaq.